Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Xatirə İslam mərhum xalq artisti İslam Rzayevlə bağlı paylaşım edib. Axşam Nüqtas xəbər verir ki, müğənni mərhum sənətkarın qəbrini ziyarət edib. Düz 22 il əvvəl oxuduğum ustad mahnısı Allah İslam müəllimə rəhmət eləsin. İnsan kimi insan, sənətkar kimi sənətkar deyə xatirə paylaşımında yazıb. Hatırladaq ki, xatirə bir müddət əvvəl verilişlərin birində İslam Rzayevdə daxil olmaqla bir çox mərhum sənətkar haqqında danışaraq kövrəlmişdi. Qeyd edək ki, İslam Rzayevin noyabrın 11-də doğum günü idi. Xanəndə 2008-ci ildə Bakıda vəfat edib.